İkinci Qarabağ savaşından Azərbaycan qalib dövlət kimi ayrıldı. Artıq Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinə son qoyulub. Ali Baş Komandan noyabrın 10-da xalqa müraciət edərək imzalanmış üç tərəfli bəyanat barədə danışıb. Bəyanatı Azərbaycan Prezidenti, Rusiya Prezidenti və Ermənistan Baş Naziri imzalayıblar. Maraqlı məqamlardan biri Xan kəndində idarə etmənin necə olacağı ilə bağlıdır. Milli Məclisin komitə sədri Tahir Rızayev Modern Az açıqlamasında qeyd edib ki, Xankəndində bələdiyyə formasında idarəetmə yaradıla bilər. Biz o haqda fikirləşəcəyik. Cənab Prezident müsahibələrində deyib ki, hər şey Ermənistanın bundan sonrakı mövqeyindən asılıdır. Sözsüz ki, ermənilər Xankəndində geniş muxtariyyət verilməyəcək. Çünki ermənilər sülh yolu ilə bu torpaqları versəydilər, onların haqqı var idi ki, orada muxtariyyət qazansınlar. Ancaq biz o torpaqları qanımız bahasına aldıq. Qanımız bahasına aldığımız şəkildə onlara geniş muxtariyyət verilə bilməz. Xan kəndində icra başçısının Azərbaycanlı olub-olmayacağına gəlincə, Tahir Rızayev bunun əhalinin sayı ilə müəyyən ediləcəyini bildirib. Sovet dövründə birinci katib erməni idisə, müavinlərindən biri Azərbaycanlı olurdu. Bütün idarə etmələrdə çoxluğu təşkil edənlər seçilirdi. Düşünürəm ki, ermənilər bu vəziyyətdən sonra orada qala bilməyəcəklər. Qalsalar da ancaq yaşlı insanlar qalacaq. Çünki bu qanlı müharibədən sonra ermənilər orada yaşamaq istəməyəcək. Ancaq ölkə prezidenti dəfələrlə deyib ki, onlar bizim vətəndaşlarımızdır. Biz də vətəndaşlarımıza sayğı ilə yanaşacaq. Onların bütün təminatları ödəniləcək.